Elmən müəllim, yaxın şərq mövzusuna da toxunmağınızı istərdim. Burada daha çox Suriya, İraq və yaxud da Qəzada baş verən hadisələrdən daha çox Yəmən haqqında danışmağınızı istəyirəm. Çünki Yəmənin Ənsarallah hərəkatına qarşı Amerika Birləşmiş Ştatlarının bir artıq başladığı proses var, müdaxilə var və hava hücumları var. Hava limanları atəşə tutulur, bombardman edilir. Düzdür, paytaxt atəşə tutulsa da mülki əhali deyilənə görə hədəfə alınmır, amma itkilər var. Amma eyni zamanda da reallıq ondan ibarətdir ki, quru əməliyyat başlamasa, Husiləri də məhv etmək mümkün olmayacaq. Amma quru hərəkat başlasa, Yəmən olacaq ikinci Qəzza. Buna gedə bilərmi Amerika Birləşmiş Ştatları? Bilirsiniz, həqiqətən də vəziyyət yaxın şərqdə həmişə təhlükəli həddə olub və təsadüfi deyildi ki, onu barış çəlliyi adlandırırlar. Və hələ Qəzza bölgəsində çox ümidlər var idi ki, proseslər deyəsən artıq öz axarınca gedir və nəhayət sülhə əldə etmək mümkün olacaq. Amma proseslər tamamilə fərqli mənzərəni ortaya qoydu. Heç razılaşmanın bəndləri bir neçə gün sonra pozulmağa başladı. Və nəzərə alsaq ki, yaxın şərq siyasətində Birləşmiş Ştatların İsrail əsas müttəfiqdir. Və Trumpın həm birinci hakimiyyət dövründə, həm də ikinci hakimiyyət dövründə bu tendensiya çox açıq şəkildə özünü biruzə verir. Yəqin yadınızdadır, 2017-2021-ci ildə Trump birinci prezidentliyi dövründə Amerika Birləşmiş Ştatlarının səfirliyini Təl-Əvivdən Yerusəlimə köçürdü. Bu artıq xeyli mətləblərdən agah edir. Eyni zamanda yadınızdadır ki, Birləşmiş Ştatlar Golan təpələrini məhz İsrail ərazisi kimi tanıdı. Həm də onu da yaddan çıxarmayaq ki, qızı İvanla Kuşnerin, yəni Yahudinin arvadıdır kimi məsələlərdə ərəb mətbuatı işıqlandırır, qabarzdırlar. Yəni bu məsələyə xüsusi don geydirdilər, bunu da bir bəzək kimi təqdim edirlər ki, başqa şey gözləmirik. Mən ərəb mətbuatının və bir çox dünya ölkələrinin bu məsələ reaksiyasından danışıram. Eyni zamanda fikir verirsiniz, Trump dövründə İrana qarşı siyasətin kəskinləşməsi və bu kontekstdə Yəmənə qarşı təzyiqlər və Yəməndə yeri gəlmişkən Yəmən özü də bunun üçün müəyyən bəhanələr verirdi. Xüsusən Amerikan gəmilərinə hücumlar, pirat hücumları, onların atəşə tutulması, zəbt edilməsi və s. kimi amillər də Birləşmiş Ştatların Yəmən siyasətindən təsirsiz qalmamışdı. Amma hər halda hesab eləyək ki, Yəməndən danışmazdan öncə burada ABŞ-ın düşməni Yəmən deyil. İrandır. Yəni mahiyyətdə İrandır. ABŞ potensial gücünü və fokusunu İran istiqamətinə yönəldib və Trumpın İrana qarşı kəskin mövqeyi yeni hadisə deyil. 2015-ci ildə İran ilə 5+1 formatında, yəni BMT-nin 5 daimi üzvü və Almaniyanın iştirakı ilə bir mühüm sənəd imzalanmışdı. Bunu nüvə sazişi də adlandırırdılar və İranın nüvə hazırlamaqdan imtina etməsi və İrana qarşı sanksiyaların yumşaldılması etap üzrə mərhələli şəkildə özündə etifa eləyirdi. 2015-ci il sənədində Trump prezident seçildikdən sonra o sənəddən çıxdı, onun fəaliyyətini dayandırdı. İndi də, bax, maraqlısı odur ki, Trump yanvar ayının 20-sindən fəaliyyətə başladı. Mart ayının 4-də İrana qarşı yeni sanksiyalar tətbiq elədi. Yeni sanksiyalar. Və yeni sanksiyalarda artıq İranın neft satışına qadağalar var. Eyni zamanda təkcə neft satışı yox, hansı ölkələr ki İrandan neft alırlar, həmin ölkələrin Amerikan bazarına daxil olmasına qadağaların qoyulması. Amma Mart ayının 5-də görə neynədir? Mart ayının 5-də isə bəyanat verir ki, biz İranla düşmənçilik siyasətinə son qoymaq istəyir ki, dostluq münasibətləri olsun. İran isə buna inanmır və indi də Trumpın son bəyanatında göstərilib ki, İran əgər Birləşmiş Ştatlarla nüvə silahının məsələsində razılaşma əldə etməzsə, İranı çox kəskin bombalanma gözləyir. Yəni söhbət müharibənin anonsundan gedir. Və ABŞ İranla birbaşa danışıqlarda maraqlıdır. İran isə bunun əleyhinədir və danışıqlarına imtina eləyib. Bir vasitəçi ölkə ilə biz buna gedə bilərik.